Xaçmaz şəhər Heydər Əliyev adına parkda Respublikamızın 16 regional mədəniyyət idarəsini əhatə edən rayon və şəhərlərin nümayəndələrinin iştirakı ilə keçirilən festival bölgə sakinləri tərəfindən böyük coşqu ilə qarşılanıb. Festival iştirakçıları Qusar Mədəniyyət Mərkəzi tərəfindən dahi şairimiz Nəsiminin 650 yubileyinə həsr edilən maraqlı kompozisiya ilə tanış olub, Qusar Dövlət Ləzgi Dram Teatrının təqdim etdiyi milli folklor nümunələrini izləyiblər. Xaçmaz və Şabran Xalq Teatrının hazırladığı ədəbi bədi kompozisiyalar festivalın zəngin proqramına əlavə rəng qatıb. Bölgələrdən bölgələrə yaradıcılıq festivalında sərgi çadırları qurulub. İsmayılı ustalarının metal işləmənin fərqli texnika və üsullarından istifadə edərək hazırladıqları misgərlik nümunələri, məişət qabları, kələğaylılar, Sumqayıt sənətkarlarının bədi tikmənin bir çox növünə aid zərif naxışlı tikmələri, çaydaşları və ağacdan hazırladıqları muncuq və digər bəzək əşyaları, Masallı Regional İdarəsi tərəfindən təqdim olunan həsirdən hörmə, toxuma əl işləri, ağac oyma və dulusçuluq kimi digər nümunələr maraqla qarşılanıb. Xan Lənkəranımızdan gəlmişik. Haşimova Ofeliya, Kənan Mişək Kənd Sənətkarlıq Evinin müdirəsiyəm, həm də Aylolu Rəqs kollektivinin üzvü. Bizim burada bütün tətbiqi sənət əsərləri var, rəsimlə bağlı, həsirçiliklə bağlı. Yəni, hər bir sənət növlərini görə bilərsiniz. Yəni, sənətkarlarımız da həmçinin burada oturub. Bölgələrdən bölgəyə yaradıcılıq festivalı bir cəhətdən yaxşıdır ki, artıq bundan ikinci ildir ki, bu festival gedir. Gələcək nəsillərə örnəkdir. Həm bir var qiyabi biləsən, bir var əyani. Biz burada bütün rayonların əl işlərlə görürük, əyani, yəni şahidi oluruq. Yəni, bu həm də gələcək nəsillərə aşınıyıq da bir sözlə. Ən çox məni Siyazən cəzb elədi, açıq desəm. Onun gözəl yəni, sənət əsərləri var idi. Həqiqətən də Siyazən məni çox cəzb edir. Yəni, obisi bölgələrə baxanda, rayonlara baxanda, yəni, onun sənət əsərləri qeyri-adi idi. Bizdə yəni, bütün növ sənət əsərləri olduğu üçün məni çox da cəzb edən olmadı. Amma Siyazən həqiqətən də məni çox cəzb elədi. Babayeva Rəqsanə, Beyləqan rayon mədəniyyət mərkəzi. Biz Kürdəmir Regional Mədəniyyət İdarəsini təmsil edirik. Kürdəmir Regional Mədəniyyət İdarəsi 5 rayonun bazası əsasında yaradılmışdır. Füzuli, Xocavənd, İmişli, Kürdəmir və Beyləqan. Bugünkü bölgələrdən bölgələrə festivalında Kürdəmir Regional Mədəniyyət İdarəsini Beyləqan rayonu təmsil edir. Beyləqan rayonu bu günlərin festivala Beyləqan yaradıcılıq işlərindən buyurmuşdur. Beyləqan sənətkarlarının əl işləri ilə bürünmüşdür. Həmçinin Beyləqanın rəmzi olan Mücərrəddin dahi şair Mücərrəddin Beyləqanın rəsmi ilə gəlmişik bu tədbirə. Bizim üçün bu günlərim Xaçmaz rayonunda olan tədbir çox gözəl təsir bağışladı. Xaçmaz rayonundakı tədbirdən öncə biz Cəhvəz zonasında Tərtər rayonunda olan bölgələrdən bölgələrə festivalında da iştirak etmişik. Bu deyərdim ki Mədəniyyət Nazirliyinin bu yaratdığı bölgələrdən bölgələrə festivalı mədəniyyət arası bölgələr mədəniyyət üçün bölgələr arası bir mədəni körpü rolunu oynayır. Regional mədəniyyət idarələri sərgidə ziyarətçilərə dünya xalqlarına aid qədim və müasir incəsənət növləri olan ekibano, kviling, goblin sənətinə aid nümunələr, yağlı boya ilə çəkilən natürmortlar, portretlər, peyzajlar, tariximizə aid rəsimlər, eləcə də milli, həm də bir çox xalqların qədim və müasirlik incəsənət növlərinin sintezi ilə hazırlanan əsərləri də nümayiş ediblər. Artıq ikinci ildir ki, Respublikamızda bölgələrdən bölgələrə festivalı keçirilir. Deyim ki, bu festival böyük əks-sədaya səbəb olmuşdur, çox böyük əhəmiyyət kəsb edir. Məqsəd də ki, regionları bir-birinlə tanış eləmək, regionların mədəni, onların necə deyə bilmək, regionlar arası təcrübə mübadiləsi etmək məqsədi daşıyır. Bugün də bu tədbir Xaçmazda təşkil olunub yüksək səviyyədə. 16 regionun 16-sından da deməli mədəniyyət işçiləri, incəsənət işçiləri iştirak edirlər. Bütün şərait yaradılıb ki, bu tədbir yüksək səviyyədə baş tutsun. Bizim regionda da mən deyərdim ki, xalçaçılıq geniş inkişaf eləyir. Bizdə çox sayda məsələn xalq sənətinin olan sim pəhləvanlarımız var, folklor nümunələrimiz var. Burada məsələn xalq yaradıcılığı geniş inkişaf eləyib. Bunların fərq buradadır.
Festivalın ikinci hissəsində hər bir regional idarə üzrə folklor qrupları, yerli incəsənət və bədi öz fəaliyyət kollektivləri konsert proqramı ilə çıxış ediblər. Təqdim olunan rəngarəng musiqi nömrələri, rəqslər tamaşaçılar tərəfindən alqışlarla qarşılanıb. Bölgələrdən bölgələrə yardımcılıq festivalı Azərbaycanın regionlarını əhatə etməklə şəhər və rayonların bir-birinin mədəni zənginliyi, sənətkarlıq irsi və incəsənəti ilə tanış olmağa imkan yaradıb. Festival bölgələr arasında mədəni mübadilənin gücləndirilməsinə yeni təşəbbüslərə yol açıb. Qeyd edək ki, Mədəniyyət Nazirliyinin iş planına əsasən respublikamızda ikinci dəfədir bölgələrdən bölgələrə yardımcılıq festivalı keçirilir. İki ay davam edən festival may ayında yekunlaşacaq.